Görəkçi müqaviləsi və onun şərtləri. Gəncənin alınması, Rus qoşunlarının sonrakı müvəffəqiyyətləri Azərbaycan xanlığının istilasının sürətlənməsində mühüm rol oynadı. General Pavel Sisyanov hələ 1804-cü ilin əvvəlində Mayor Lisaneviçi Qarabağı İbrahim Xəlil xanın yanına göndərərək ondan Rusiya təbəliyinə keçməyi tələb etdi. O yazırdı ki, sizə yalnız yaxşını seçmək qalır. Onun anlayışının yaxşı yol Rusiya idi. İbrahim Xəlil xanın İran qoşunlarının hücumunun qarşısını almaq üçün Pavel Sisyanovdan hərbi kömək xahiş edib, Rusiyaya kömək göstərmək və ona sadiq qalmaq vədi verdi. Qarabağ xanının Rusiya ilə yaxınlaşmasından həyəcana düşmüş İran sarayı, İbrahim Xəlil xanın oğlu Əbülfət xanı 1500 nəfərlik dəstə ilə Qarabağa göndərdi. Lakin İbrahim Xəlil xan onu düşməncəsinə qarşıladı və onun dəstəsini Dizaq yaxınlığında əzdi. Qarabağ xanının müqalibəsindən sonra Sisyanov onun xahişinə görə Qarabağa Mayor Lisaneviçə başda olmalı dəstə göndərdi. Eyni zamanda o, Rusiya təbəliyini qəbul etmək barədə cavabı sürətləndirməyi tələb etdi. İbrahim Xəlil xanının xanlığı qoruyub saxlamaq məqsədilə Sisyanovla görüşməyə razılıq verdi. Sisyanov Gəncənin Gündoğanında Kürəkçay üzərində düşərgə salmışdı. İbrahim xan oğulları Məmməd Həsən ağa, Mehdiqulu ağa, xanlar ağa və Qarabağın başqa yanları ilə birlikdə buraya gəldi. Adam göndərib Kürəkəni Şəki hakimi Səlim xanı da əyanları ilə Böyük Sərdanın yanına çağırdı və tərəflər arasında anlı öhdəlik imzalandı. Kürəkçay müqaviləsi preambula və 11 maddədən ibarət idi. Müqavilənin preambulasında Şuşalı və Qarabağlı İbrahim Xəlil xanı Rusiya imperiyasının təbəliyinə keçməyi təsbit olunur. Maddələrdə bundan irəli gələn şərtlər müəyyənləşdirilirdi. Müqavilənin 1, 4, 6, 8 və 9-cu maddələrində İbrahim Xəlil xanın 2, 3, 5 və 7-ci maddələrində Rusiyanın öhdəlikləri əks olunmuşdur. Rusiya bir mənalı şəkildə Qarabağ xanlığı müstəqil dövlət kimi qəbul edir, İbrahim Xəlil xanı və onun varislərini xanlığın yeganə sahibi kimi təsdiq edirdi. Ən mühüm məqamlarından biri İbrahim Xəlil xanın adı keçən bütün maddələrdə Şuşalı və Qarabağlı İbrahim xan kimi təqdim edilməsidir. Digər vacib məsələ Qarabağ xanlığının bütövlüyünün saxlanılmasına imperator tərəfindən zəmanət verilməsi idi. Müqavilənin 10-cu maddəsində qeyd edilirdi ki, bu müqavilə əbədi müddətə bağlanır və bundan belə heç bir dəyişiklik uğramamalıdır. 11-ci maddə ratifikasiya haqqında idi. Kürəkçay müqaviləsinin Qarabağ məlikləri və ermənilərin xanlığa hər hansı iddia və münasibətdən bir kəlmə belə yoxdur. Bütün bunlarla bərabər Qarabağ xanlığının müsəlman dövləti olması və onun 1783-cü il Georgis traktatından fərqli olaraq yeni tarixi şəraitdə imzalanması 5, 8, 9, 10 və 11 və bu kimi maddələrdə irəli sürülən müddəalarının burada nəzərə alınmasına imkan verməmiş, əksinə digər yeni şərtlərlə Qarabağ xanlığının təhdidləri ağırlaşmışdır. Rus və gürcü dillərində imzalanan 1783-cü Georgis traktatından fərqli olaraq Kürəkçay müqaviləsi yalnız rus dilində imzalanmışdır. Bu halda müqavilənin mətnində xüsusilə Qarabağ xanlığının dair təhdidlərdə özünü bir üzə verir. 1783-cü Georgis traktatı 1805-ci il 14 may Kürəkçay müqaviləsinin başlıca müddəalarının formalaşdırılması üçün əsas olduğu kimi 1805-ci il 14 may Kürəkçay müqaviləsi Şəki xanı Səlim xanla həmin yerdə imzalanmış. 1805-ci 22 may Kürəkçay müqaviləsi və Şirvan xanın Mustafa xanla bağlanmış. 1805-ci 25 dekabr müqavilələri üçün əsas olmuşdu. Bu müqavilələrdə yalnız yerli şəraitlə bağlı olan bəzi dəyişikliklər, bacın miqdarı və s. edilmişdi. Rusiya tərəfindən 1822-ci ildə Qarabağ xanlığının ləğv edilməsi Kürəkçay müqaviləsindən son qoyuldu.